Adətən qış aylarında hava şəraiti ilə əlaqədar tikinti sektorunda fəaliyyət zəifləyir. Nəticədə tikinti materiallarına tələbat azalır. Təklifin aşağı düşməsi isə bir çox hallarda ucuzlaşma ilə müşahidə olunur. Ancaq hazırda qış mövsümü olmasına baxmayaraq, Qəbələnin tikinti materialları bazarında bahalaşma qeydə alınıb. Bunun səbəbi isə devalvasiya ilə əlaqələndirilir. Ona görə ki, əksər tikinti materialları xarici ölkələrdən dollarla alınaraq ölkəyə gətirilir. Ən çox qiymət artımı taxta və taxta məhsullarında qeydə alınıb. Qiymətlər əlbəttə ki, dollar qalxmamışdan yaxşı idi, biraz bahalıq var. Buna baxmayaraq ki, ehtiyac varsa mütləq almalı, məcburuq bunu almağa. Yerli mallarda elə çox qalxma yoxdur, əvvəlki kimi. Amma yəni xarici malları görsən ki, qiymət artımı çoxdur. Qiymətlər də düzdür, artım indi əvvəlki olan mallarda baxıram, çoxunda artım yoxdur, bəzilərində artım var, bəzi mallarda artım çoxdur. Bu cəmiyyətdə də alıcılıq qabiliyyəti çox aşağı düşüb. İndi biz də istehsal elədiyimiz malda da qiymət burada qalxanda, biz də istehsal elədiyimiz malda da qalxır. Ümumi nəticədə belə götürürəm, alıcılıq çox aşağı düşüb. Rusiyadan gətirilən armaturların da qiyməti 20% bahalaşıb. Daxili istehsal mallarından metal, kafel, metlaq, profil və digər məhsullarda isə cüzi qiymət artımı müşahidə olunur. Sement və dam örtüklərinin qiymətində isə heç bir dəyişiklik baş verməyib. Yerli istehsalımız köhnə qiymətlə gəlir, köhnə qiymətlə satırıq. Yəni əsasən Rusiyadan gələn mallar onlar əsasən qiyməti kəskin dərəcədə qalxıb. Alçıpandır, yerli armaturdur, sementlərdir. Bunlar satılır. Ancaq taxta məhsullarını satmaq biraz çətindir. Yaz fəslinin gəlişi ilə tikinti sektorunda fəallıq yenidən artacaq. Tələbin artması isə öz növbəsində qiymətlərə təsirsiz ötüşməyəcək. Bununla yanaşı manatın intensiv ucuzlaşması fonunda qiymət artımı qaçılmaz olacaq. Pərvanə Mustafayev, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.